Sumqayıt şəhərində qətl hadisəsi olub. Bu barədə Unikal Orqa Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Sumqayıt şəhər polis idarəsinin 1-ci polis bölməsinə sentyabrın 29-unda saat 3 radələrində Novxanı Bağlar sahəsindəki evlərin birində Tovuz rayon sakini Əlixanovun həyətə girən 40-45 yaşlı kişini külüncdə qətlə yetirib, meydini yaxınlıqdakı bağ evinin həyətində basdırılması barədə məlumat daxil olub. Dərhal şəhərin polis və prokurorluq orqanlarının əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Meyit eksumasiya edilib, şəxsiyyətinin müəyyən edilməsi istiqamətində tədbirlər görülür. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Əlixanov şübhəli şəxs qismində saxlanılaraq istintaqa təhvil verilib. Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır.